Heç kim proqnozlaşdıra bilməzdi ki, Hamas qruplaşması bu cür hücum, terror hücumu həyata keçirə bilər. Niyə? Biz həmişə, siz də doğru qeyd edin, həmişə düşünürdük ki, İsrailin təhlükəsi yüksək səviyyədədir. Massaz kimi kəşfiyyat var ki, hər yerdə agentura şəbəkəsi var. Təsəvvür edin, bu agentura şəbəkəsi İranın özündə də güclüdür. İranda nə qədər alimlər öldü? Nüvə kəşfiyyatı həyata keçirir, öldürdü onları ki, nüvə çalışmaları sürətləndir. Hamasda da var, amma bu əməliyyat, terror əməliyyat, bir günün, bir həftənin əməliyyatı deyil. Havadan hücum ediblər, dənizdən hücum ediblər, özləri də etiraf edirlər, qurudan hücum ediblər və yarıblar, demək musiqi festivalı keçir, gənclər oynayırlar, qəfil hücuma keçir terrorçular, 300-ə yaxın gənci öldürürlər, nə qədər girov götürürlər, ağırdır baxmaq, uşaqları qəfəsdə saxlayır. İsrailin imicinə çox böyük zərbə dəydi. Çox böyük. İsrail dövləti yaranı 1945-ci ildir. Düzü çox müharibələr olub. 60-cı illərdə 3 dəfə, 4 dəfə ərəblərlə hamısına qələb çalıb itkilər də olub isə. Amma bu cür itki 700 nəfər ilkin məlumat. 900 idi bu nəsər artıq. 1000 və general başda olmaq nə qədər həbsizlərə girov götürürlər. Mülkü belə İsrail bu cür faciə ilə üzləşmək. Bu onun imicinə zərbə. Özləri deyilə bizim 11 sentyabr hadisəmizdir. Tamamilə doğru. Bak, fikir verin. 11 sentyabr özünü götürün. Kimin ağına gələ bilərdi ki, Al-Qaida terrorist təşkilatı Almaniyada oxuyan bu varlı ailələrdən o ərəbləri, gəncləri yığa gətirə Əfqanistan onlara təlim keçə və tapşırıq verə ki, gedin Amerikan Almaniyadakı səfirindən vizalar alın. Gedin Amerikada təyyarə idarə etmə kurslarına qatın və sonra da terror hadisəsi. Bu da hamı düşünürdü ki, Hamas zəifliyib. Hamas Qazzada, Hamas belə də mühasirədədir. O qədər silah sursa da ona necə çatdırır? Amma çatdırılıb. Çünki gələn məlumatlara görə bir müddət öncə İran kəşfiyyatı Beyrutda Hezbollah və Hamas nümayəndələri bu planı hazırlayırmış. Sadəcə o sual mənim üçün aktual. Siz səsləndirilmiş o. Necə olub ki, Massaz kimi güclü bir təşkilat? Bundan xəbərsiz olub. Bəziləri bir komplo teorisi səsləndir. Güya xəbəri olub, qəsdən şərait yaradıblar ki, mən inanmıram ona. Çünki Qəzzan bombalasın deyə mi? Bombalası, sonra bir 11 sentyabr haqqında da bunu deyilir. Çünki Amerika bilirdi, şərait yaratdı ki, ondan sonra Əfqanistana və İraqa müdaxilə etməsi asanlaşır. Mən bu nağıllara da inanmıram, bu nağıla da inanmıram. Yəni, bacarıqsızlıq İsrailin imicinə çox böyük zərbə. İndi nə baş verə bilər? İndi İsrail birinci növbədə Qəzzanı cəhənnəmə çevirəcək, intiqam istəyir. Amma çox dəhşətlidir, yəni mülkü hətta obyektləri. Onlar da mülk insanları öldürdülər. İndi ona başa düşdü ki, o terrorçudur. Amma İsrail, indi artıq sosial media deyir ki... İsrail Hamasın hiləsi nədir? Hamas öz silah sursatını və üzvlərini mülkü obyektlərdə gizlənir. Xəstəxanalarda, uşaq baxçalarında. Ona görə İsrail onları neytrallaşdırır. Vuranda mülkü insanlar da əlaq olur. Artıq nə qədər mülkü insan həlaq olur. Amma çağırışı da eləyib da. Adamlara deyir ki, Qəzzanı boşaldın da. Hara geçsinlər. Qəzza, deməli, İsrailin mühasirəsində, dənizə çıxışı İsrailin nəzərdə. Bir dənə Misirlə sərhədi var. Misir də sərhədi qapadı. Nə ola bilər? Misirə bir təzyiq olsa ki, beynəlxalq aləmdən. Onlar hamısı öləcək, İsrail deyəməyə, burax onlar girsinlər, çünki 1 milyon 500 minə yaxın deyilənə görə Qəzzada adam yaşayır, çox sıx yaşayırlar. Orada mümkünsə hamısı ölə bilər, çünki Netanyahu açıqdır. Kimin imkanı var ki, siz demiş, qaçıb çıxır, amma ara qaçsınlar, hər yer bağlıdır. Hər yer bağlıdır və İsrail haqlı olarsa, yenə də haqsız duruma sürüklənə bilər. Bu bir, elə Fələstinlərin özü də. 45-ci illərinin qərarı var BMT-nin ki, iki dövlət olmalıdır, Fələstin və İsrail. Sonra İsrailə hücum oldu, İsrail Fələstinin müstəqilliyinə imkan vermədi. Biz özümüz də Azərbaycan olaraq, İsrail bizim strateji tərəfdaşımız olsa da, Fələstinin müstəqilliyini tanıyır, Fələstinin burada səfirliyi də fəaliyyət göstərir. Amma bu məsələdə biz bunu terror kimi qiymətləndir, əksəriyyətimiz fərqli düşünənlər də var. Əksəriyyətimiz terror hücumu kimi dəstəklər, İsrailə haqq veririk. Amma İsrail daha çox mülkü insanları öldürməyə başlasa, bizim üçün də İsrailə belə dəstəkləməyə çətinləşəcək. Çox çətin olacaq. Türkiyənin özü balanslı mövqedən indi çıxış edir. Dünən Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğan çıxış elədi. Fələstin prezidenti Mahmud Abbasla telefonda danışdı. Həm də İsrailin prezidentinə danışdı ki, balans qoyur. Amma əgər Qəzzada ölənlərin sayı artarsa, Ərdoğan İsraili sərt tənqid etməyə başlayacaq. Mövqeyini dəyişəcək. Bəzən mənə də sual verirlər ki, axı Azərbaycan İsrailə dəstək verərkən Türkiyə fərqli mövqe, Türkiyə bilsin nə, Osmanlı gələnləyi var. O torpaqlar Osmanlıya aid olub. Ona görə Türkiyədə yaşayanlar o torpaqlarda baş verənlər görə sanki bir mənəvi məsuliyyət daşıdıqlarını da hiss edilir. Ona görə Türkiyədə İsrailə nifrət daha çoxdur, belə baxanda. Ərəb ölkələrinin özündə, məsələn, iki Ərəb ölkəsi ilə İsrailin diplomatik münasibətləri bu günə qədər var idi. Misir və Yordaniya.
Amma görün terror hadisəsi günü Misirdə nə baş verdi. İsrailli turistlər şəhərdə gəzərkən bir Misirli polis tapancanı çıxarıb Misirli İsrailli turistlərə atəş açdı, neçəsini öldürdü. Yəni dövlət səviyyəsində də münasibətlər olsa da İctimai rəy səviyyəsində yenə İsrailə nifrət var Ərəb ölkələrində. Və bu hadisələrdə İran adı çox çəkir. İran durur bu işin. Bəli, bizə xüsusilə o məsələ maraqlandırır. Və əziz tamaşaçılar, bizi izləyən 900-ə yaxın insan, lütfən verilişimizi bəyənin və paylaşın. İran xüsusilə baxın, adı keçən ölkələrdən biridir İran. Hətta mən az əvvəl bir xəbər də oxumuşdum ki, bu hazırlıqlar öz yerində, bu təbii ki, kiber hücuma hazırlıqdan gedir söhbət, amma az əvvəl həm də deməli İranın sərhədə ordu yığması ilə bağlı bir xəbəri də səhər xəbərlərində mən səsləndirdim. Fikirlər var. Belə bildirilir ki, İsrail 3 cəbhədə vuruşa bilər və o müharibə İrana çatarsa nələr ola bilər? Eyni zamanda İranın həm də həması təkcə pulla, silahla yox, raketlərlə də təchiz etməsi və bunun da cəzasının ağır olacağı barədə xəbərlər var. Bilirsiniz, dünən də 4 Hizbullah üzvünün öldürülməsindən sonra vəziyyət bir qədər də gərginləşib və indi söhbət xüsusilə ondan gedir ki, İsrail hər an həm də İranı vura bilər. Nə qədər real görsənir bu məsələlər? Ümumiyyətlə, İsrail-İran münasibətləri nə dünən, nə bugün gərgin deyil. Tarixən də gərgin idi, son vaxtlar xüsusilə gərgin idi. Söz yarış atışmaları vardı onların arasında. Amma indi bu, əslində, bax, buradan bir sıçrayışla yenidən İrana bir hücum və yaxud İran-İsrail münasibətlərinin artıq müharibə səviyyəsinə gəlməsi gözlənilənmi, mümkündürmü? Əsas suallardan biri də budur ki, İranın nə marağı olub bu terror hücumunda? Birbaşa marağı var. Birincisi, bir neçə il öncəki İran əsas generallarından birini Amerikanlar öldürdü İraqda Süleymanini. Bəli. İran intiqam sözü vermişdi. Həmin anda heç nə eləyə bilmədi İran. Sadəcə İraqdakı Amerika hərbi bazı boş bazasına biraz raket atdı, heç bir təsir olmadı. O gündən mən düşünürəm ki, İran intiqam hissi ilə yaşayırdı. Amerika'ya əli çatmır. İsrail isə biraz yaxındır. İsrailə də necə əli çatır? Birbaşa özünə əli çatmır. Dəstəklədi, maliyyələşdirdi, silah verdi Hizbullah və Hamas əli ilə bunu etmək istədi. Və bir neçə məsələ var ki, İranı narahat edirdi. Birincisi, İsrail son illərdə bir sıra Ərəb ölkələri ilə Amerikanın vasitə münasibətlərini normallaşdırmışdı. Bəzilərinin artıq səfirliklər səviyyəsində münasibətlər budur. İsraillə Səudiyyə Ərəbistanı danışıqlar son mərhələyə qədəm qoymuşdu. Səudiyyə Ərəbistanı İsraili tanımağa hazırlaşırdı. Diplomatik münasibətlər qurulacaqdı. Bu da İran maraqlanacaqdı. Bu bir də bir maraqlı hadisə baş verdi. Mən bir müddət əvvəl Hindistanda böyük 20-lərin toplantısı keçirildi. O toplantı çərçivəsində maraqlı bir niyyət protokolu imzalandı. Amerika Birləşmiş Ştatları, Hindistan, Səudiyyə Ərəbistanı, Avropa İttifaqı. Çinin bir layihəsi var, bir kəmər, bir yol. O yola alternativ Amerikanlar düşünüblər ki, Hindistan və Çinlə münasibətləri gərgin. Çindən bir yol çəkir. Deməli, Çindən, biz keçmişdə sabahda Bombay deyirik, amma əsl adı indi Mumbai. Mumbai limanından çıxan yüklər dəniz yoluna gəlir Səudiyyə Ərəbistanına. Oradan dəmir yolu çəkilir, gəlir hara? İsrail ərazisinə, oradan aralıq dənizinə Avropa İttifaqı. Bu, İran maraqlarına ziddir. Çünki İran kənarda qalır. Bu bir. Ona görə bu planları pozmaq, üstəcə Səudiyyə Ərəbistanla İsrail əlaqələrini pozmaq, çünki indən sonra Səudiyyə Ərəbistanla biraz müddət gözləyəcək İsrail əlaqələri bərpa etmək, çünki mülki insanlar öləcək Səudiyyə Ərəbistanla asanlıqla İsraillə münasibətlər quramaq. Bu da İrana çox narahat edir. Bu plana xeyr-dua İranda verilmişdi və indi İsrail də intiqam hissi ilə yaşayır. Hamasla məsələlər bir hissəsini həll edəndən sonra keçəcək İrana. Onsa İranda dediyim kimi alimləri öldürüldü Massad. İrana müəyyən zərbələr də zaman-zaman endirilirdi. İndi bu zərbələr fəallaşırdı və İran da gizlətmir ki, illərdir Xaması və Hezbollah silahı. Və təsəvvür edin ki, Ləman xan, İran özü iqtisadi vəziyyəti ağırdır, sanksiyalar üzrə. Ağır vəziyyətdə olmasına rəğmən, cəmaatı ac qoymasına rəğmən, bu Hezbollahı da silahlandırıb, maliyyə də verir. Plan silaha gedir, da? Hezbollah təşkilatının liderinə mən 2000-ci ildə müsahibə götürmüşəm Livanda olanda. Bu adamın binasına mən daxil olanda gördüm ki, mən elə bildim İranda hiss elədim özüm. İran dini liderlərinin şəkli. Mənə də biraz üstümə düşdü ki, siz niyə İsrail ilə əlaqə qurursunuz? O yəni dedim ki, bizim heç İsrail ilə səfirliyimiz yoxdur. Hələ o zaman səfirlik yoxdur. Ya tipik İran təşkilatıdır. Bir ay Hezbollahın pulunu verməsə Hezbollah çökər. Liban da kasıb ölkədir, inflyasiya da dərin, müflisləşir. Amma Hezbollahın durumu əladır. Çünki hər ay pulu çatdırır. İran özünün vəziyyəti ağırdır, amma o pulu çatdırır ki,
O her zaman İsrail'e bunlar zərbələr edir. İndi Hamas'ı da elə silahlandırıb. Dəniz yolu. Bir də Hamas gizli tunellər qazır. Ha, dəhşətli görüntülər var olar. Oradan da silah sursat çatdırılıb. İndi İsrail İrana zərbələr endirsə İranda xaos başlaya bilər. İranda xaos başlayır. Bu xaosun bizə də təsir ola bilər. Birincisi İran bizə qarşı təxribatlara başlayıb yenidən. Siz dediniz ki, münasibətlər normallaşma mərhələsinə sanki qədəm qoyuruq. Bəli, mən də son vaxtlar isə gələnlərin sayı çox. Üzdən də amma eləmi? Üzdən. Yox, bizim bir İranla bağlı bir ehtiyacımız da var ki, Paşinyan əgər Zəngəzur dərəsi uzadarsa İrandan bir ərazisinə keçir. Keçən martda bir niyyət protokolu biz İranla imzalamışdıq. O bizim xeyrimizədir. Amma İranda artıq anti-Azərbaycan şüarları yenə də fəallaşıblar. Bizi İsrail'e əməkdaşlığı ittiham etmək, bizi antisemit çağırışlar etmək. Bu çağırışlar artacaq. Bir də o ikinci məsələ siz də xatırlatdınız. Sosial problemlər özləşə bilər. Bir misal deyim sizə. 10-15 il bundan qabaq bir mövzu atdılar gündəmə ki, Amerika İrana zərbə vura bilər ki, İran nüvə silahı əldə etməz. Hələ heç söhbət gəzdi. Amma görün, Bakının özündə nə qədər İranlılar ev almışdılar. Hələ söhbət gəldi. İndi təsəvvür edin, İrana zərbələr endirilsə. Və biz, mən də açıq onu da deyim. Biz Misir kimi sərhədi qapalı saxlaya bilməyəcəyik. Çünki soydaşlarımızdır. Əgər soydaşlarımız bu tərəfə keçməksizdir, bu Allah eləməmiş bombardmanlardan, biz onlara qapılarımızı açmağa məcbur. Onlar da bir deyirlər, iki deyirlər, sayda çox. Orada 40 milyondan danışılır. Başqa bir tərəfi də var ki, bəziləri də deyir ki, bu bəlkə bizim bir ideyamız ki, var ki, Böyük Azərbaycan yaradar, Güney Azərbaycan. O, ona da imkanlar yaranır. Amma biz bilmirik hadisələr necə gələnir. Faciəvi istiqamətdə yoxsa bizim arzuladığımız istiqamətdə. Yəni, amma hadisələri diqqət izləməliyik. Bizə təsirləri mümkün ola bilər. Amma bəzən belə deyirlər ki, biz tapdaq altında qala bilərik. Bax, bu iri güclərin tutaq ki, döyüş meydanında. İndi təsəvvürlə tərəf seçməsək, tapdaq altında qalmaq. Biz, məsələn, İsrail İrana zərbə endirəcəksə, biz aydın ki, biz İsrailə deyə bilmək ki, bizim ərazilərdən istifadə edir, bizim maraqlarımızdır. Eləcə də İran bizim ərazimizdən kiməsə qarşı istifadə edə bilməz. Burada biz tərəf ola bilmərik. Biz məsələn, neytral. Neytral. Düz İsrailə tərəfdarıq, amma biz deyəcəyik ki, nə, biz sülhün tərəfdarıyıq, müharibə dayanmaq, biz kiçik dövlətdir. Biz Türkiyə deyirik ki, orada xüsusi maraqlarımız ortaya. Biz kiçikdir, bizə sakitliklar. Biz öz problemimizi həll edəm ki, biz quruculuq işləri aparıq. Bizə əlavə problem lazımdır. Hələ Ermənistanla məsələlərin hamısını hələ çözməmişik. Onun üçün bu əlavə bizə problem yarada bilər. Onun üçün son dərəcə diqqətli olmalıyıq.